Pulunu almıştın da sen yine tezden apardın öyle mi? Ben jurnalistim, çekebilirim. Deyəsən, çimərlik sezonunun başlaması ilə çimərliklərdəki özbaşınalıqlar da başlanıb. Şüvəlanda yerləşən Mayak çimərliyinə istirahət üçün gedən vətəndaşlar xidmət səviyyəsinin aşağı olmasından, işçilərin vətəndaşlara qarşı hörmətsiz davranışından və qiymətlərlə bağlı özbaşınalıqlardan şikayət ediblər. Vətəndaşları daha çox çimərliklərdəki bərbad idarəçiliyi narahat edir. Ətraflı video sujeti izləyək. Bura Mərdəkən Şuvalan Mayak İstirahat Mərkəzidir, çimərlikdir, çox bahaçılıqdır, məqsədləri ancaq pul almaqdır, heç bir xidməti yoxdur, xidmət göstərməmiş halda çalışırlar ki, insanlardan elə pul alsınlar. Səhərdən buradayıq, oturmağa yer tapmamışıq, insanlar bir-birinin üstündədir, çirkablıqdır, təmizləmirlər, zibillər ən azından gəlib boşaldılmalıdır. Şərait yoxdur ümumiyyətlə. Biz hal-hazırda Şuvalan Mayakdayıq. Burada yəni istirahət eləməyə elə yəni bir şərait yox. Antisanitariya, xidmət, servis demək olar ki, yox səviyyəsində. Yəni ki, 21-ci əsrə yaraşmayan bir şərait. Çox pis.